Bizi dəvət etdiyiniz üçün təşəkkür edirik. Burada olmaqdan məmnunluq və şərəf hissi keçiririk. Təşəkkür edirəm. Xüsusilə bu möhtəşəm mühitdə, gözəl təbiətdə. Heyrətamizdir. Bizim olduğumuz ən gözəl yerlərdən biridir. Bəli, bəli. Bütün bu ərazi belədir. Bütün bu ərazi yaşıldır. Təbiət təbiidir. Təbiət bizim layihənin ilham mənbəyidir. Onlar buranı işğal ediblər. Lakin burada yaşamayıblar. Yaşamayıblar və hər şeyi dağıdıblar. Hər şeyi bir-bir dağıdıblar. Bunu etmək üçün heç bir səbəb yox idi. Biz onlara qarşı bir pis iş görməmişik. Biz etnik təmizləməyə məruz qalmışıq. Onlar bizim torpağımıza gəldilər, hər şeyi dağıtdılar və getmədilər. Kəlbəcəri tərk etmək üçün onlara vaxt verəndə, onlar nə etdilər? Evləri yandırmağa və ağacları kəsməyə başladılar və 32 su elektrik stansiyasını dağıtdılar. Təsəvvürünüzə gətirə bilərsiniz? Mən su elektrik stansiyalarının dağıdılmasını görmüşəm. Hər şey yandırılmışdır.